Aleyküm selam ve rahmetullah. Deməli, qardaş soruşur ki, sünnədə böyle bir şey gelir mi ki? Yani hansısa işin asanlaşması için, emin o işin asanlaşması için çoxlu istiğfar edirsən. Qardaş, ümumən Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, mən ləzimel istiğfar razaqahullahu bi sələsə. Kim elə bir ki istiğfarı çoxaldarsa, Allah Subhanahu Taala üç şeyi ona ihsan eder. Aydındır. O şeylerden biri de insanın işlerinin asanlaşmasıdır ve rüzisinin genişlenmesidir. Aydındır. Allah Subhanahu Taala'nın ona, ağlına, hayalına gelmediği yerden hele bir şey rüzi kapılarının açmasıdır. Ona göre İmam Ahmed'in yanına kim gelip soruşardı? Diyerdi ki, Şeyh, mənim övladım olmur, yəni bir dərman olaraq, bir dua olaraq mənə nə tövsiyə edərdin? İmam Əhməd deyər ki, get istiğfarı çoxal. Yəni bir çox problemlərlə gələn insanlara həmişə alimlər, sələflər istiğfarı, tövbəni çoxaltmağı tövsiyə edərdilər. Aydındır? Tövbəni, istiğfarı çoxaltmağı tövsiyə edərdilər. Ona görə də insan hər an tövbə eləməyə, hər an istiğfar diləməyə, hər an Allah'ın ipinden möhkəm yapışmağa görsən ki ehtiyac var. Ona göre xüsusən də yaşadığımız bu elə bir ki bu cəmiyyət indiki zamanda elə bir ki istiğfarsız, tövbəsiz belə deyim də elə bir insanın bu günləri yola verməsi çox çətindir. İstiğfar olmadan, tövbə olmadan insanın elə bir ki düşebileceği quyular indiki zamanda həddən artıq çoxdur. Aydındır kardeşler. Ona göre istiğfarı, tövbəni, duaları bu günlerde çoxaltmaq lazımdır. Çoxaltmaq lazımdır ki Allah Subhanahu taala öz lütfünü ve ehsanını öz qulları üzerinden əskik eləməsin. Bu bir. Ve ikincisi de ki, yani tövbəni, istiğfarı çoxaltmaq o demək deyil ki ya. Yani ki sen istiğfarı çoxalt ve get öz bildiği yerə ginən. Aydındır. Yani orada nəzərdə tutulan odur ki, tövbe elə ve çalış ki bir daha o günaha düşməyəsən. Ve çalış, o türkler demiş, gayret göstər ki, çalış, vuruş, əzm elə ki bir daha o günahlara düşməyəsən. Aydındır. Bir daha o günahlara düşməyəsən. Ve insandaki, ümumən insan psixologiyası nədir? Görürsən, cərimələr insanı islah elədiyi qədər, cərimələr insanı islah elədiyi qədər nə görsən ki ana, nə ata tərbiyəsi, nə ana tərbiyəsi, nə müəyyən görsən ki nəsihətlər insana bir o qədər təsir eləmir. Amma cərimə tətbiq olunanda görsən ki insan hardasa görsən ki özünü yığışdırır. Aydındır. Ona görə də şəri elə bir ki qayda qanunları zidd olmayacaq şəkildə insan əgər müəyyən günahlardan sonra ki, xüsusən o günahlar ki görsən vərdiş alıb, o günahlar ki onun gözündə yüngülləşib, adət halını alıb, o günahlardan sonra əgər tərk eləməkdə çətinlik çəkirsə, tövbələrin, istiğfarın tutmaqda çətinlik çəkirsə, özünə müəyyən elə ki cərimələr tətbiq edə bilər. Müəyyən məsələn tutaq, sədəqə çıxarta bilər. Və yaxud oruç tuta bilər, özü üçün nafilə oruçlar və yaxud nafilə namazlar qıla bilər. Yəni özünə müəyyən şeylər tətbiq eləsin ki, hardasa məsələni ciddi almağına, ciddi yanaşmağına səbəb olsun. Aydındır qardaşlar. Əks təqdirdə, yəni insan Allah Subhanahu taala'dan heç vaxt ümid üzməməlidir. Həmişə Allaha elə ki inanmalıdır, yəqinliklə inanmalıdır. Allah Subhanahu Taala ondan ümid kəsən qullarını sevməz. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem belə gündə 100 kərə Allah Subhanahu Taala'ya tövbə edərdi. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədis qudsi buyurur ki, Allah Subhanahu Taala buyurur ki, əgər qulum mənə elə bir ki yürüyərək gələrsə, mən ona tərəf elə bir ki qaçaram. Ona görə də Allah Subhanahu Taala için qulun tövbə etməsindən daha sevimli bir şey yoxdur. Və tövbə edəndə həm insana elə bir ki savab yazılır,
həm də Allah Subhanahu Taala insanı bağışlayır. Aydındır. Tövbə etmək Allah qatında ən böyük əzəmətli əməllərdəndir. Elə bil ki, hansısa bir firmada işləyirsən, xata edirsən və yaxud qanunları pozursan, səni işdən çıxartırlar. Sonra, belə deyim də, o tövbəyə görə həm səni işə geri alırlar, həm də sənə nədir? Həm də sənə elə bir şey xal verirlər və yaxud bal verirlər və yaxud hədiyə verirlər. Aydındır, qardaş. Ona görə Allah Subhanahu Taala şeytan yəni insanları elə bir ümidsizlik vəsvəsəsi ilə aldatmasın deyə ümidsizlik vəsvəsəsi ilə aldatmasın deyə elə ki tövbə eləmələr üçün Allah Subhanahu Taala qullarına belə bir şey elə belə bir çıxış yolu qoyub. Ona görə gecə gündüz hamı tövbə eləməlidir. Gecə gündüz hər an günaha düşdüyü anda daha doğrusu İnsan tövbəni, istiğfarı çoxaltmalıdır. Aydındır, qardaş. Nə qədər xata da eləsə, nə qədər problem də olsa, insan heç vaxt Allah Subhanahu Taala'dan ümidin kəsməməlidir. İnsan heç vaxt Allah Subhanahu Taala'dan ümidin kəsməməlidir. Allahdan ümidin ancaq zalimlər kəsər. Allah Subhanahu Taala ümid kəsən qullarını sevməz. Aydındır, qardaş. Nə qədər ki ümidin var, İnşallah Allah Subhanahu Taala'nın rəhmi altında olacaqsan. Nə qədər ki ümidi itirəcəksən, elə ki sənin yanında şeytan olacaq. Ona görə qardaşlar, işlərin alınmaması, ruzinin çətinləşməsi və şək yox ki, bir çox insanın ailə daxilində, ailə xaricində başına gələn sıxıntıların böyük əksəriyyətinin ana səbəbi hamısı insanın günahlarındandır. Və ola bilsin insan günahları bilmir, Və ola bilsin insan günahları, yəni ki, səhlənkar yanaşır, aydındır. Ola bilsin günahlarını görə bilmir, amma ki, vallahi billahi bunların hamısının səbəbi günahlardır. Hamısının səbəbi günahlardır. Hamısının səbəbi, hətta sələflər gətirir ki, ailəmdə olan problemlərin, sıxıntıların səbəbini günahlarımda tapdım. Minimlə əlaqədar problemlərimin səbəbini günahlarımda tapdım. Qiyam leyli tərk elədim, günahlarımda tapdım. Yəni, tərk eləməyimin səbəbi. Oruc, nafilə oruclardan məhrum oldum, bunun səbəbini günahlarda tapdım. Və hər şeyin səbəbini günahlarda tapdım. Ona görə, qardaşlar, Allah subhanət Allah hər zaman dua eləmək lazımdır ki, Allah Taala hər zaman insana elək tövbə və istiğfara müvəffəq eləsin. Salamu aleykum.